Rus ordusu İlham Əliyevi qızışdırıb Zəngəzura soxmaq istəyir Putin, amma gecə və gündüz ermənilər üçün silah daşıyır. Bunu artıq bilirsiniz. Yenə deyirəm. Ruslar, baxın, İlham Əliyev gör nə qədər xiyar adamdırsa, Ruslar gecə və gündüz silah daşıyırlar Ermənistan üçün. İlhama da deyir, mən sənin dalında durmuşam, gir ora. Hələ Hindistanın silah daşıdığını demirəm, İranın daşıdığını demirəm, muzlu döyüşçülərin gətirilməsini demirəm. Fikir verin, görün İlham Əliyev nə qədər xiyar adamdır. Və bundan başqa dəyərli vətənlərim, dəyərli